Koronavirus pandemiyasının yarattığı böhran digər ölkələrdə olduğu kimi Azərbaycanda da turizm sektorunda özünü göstərdi. Turizm sektoru zəiflədi. Qarşıdan yeni il gəlir. Bəs bu dövrdə turizmi nə gözləyir? Əvvəlki vəziyyətə qayıda biləcəyikmi? Bunun sujetimizdən biləcəksiniz. Pandemiya dövründə turizm sahəsində 80% geriləmə müşahidə edildi. Hazırda isə koronavirus əleyhinə peyvəndlərin tətbiqi nəticəsində turizm sektorunda nisbətən canlanma yaranıb. Bu il Azərbaycana gələn xarici vətəndaşların sayı da 90 mindən çox olub. Ölkəmizə səfərə gələnlərin sayında Rusiya və Türkiyə vətəndaşları xüsusi yer tutub. Bundan əlavə İran, Gürcüstan, Birləşmiş Ərəb Əmirlikləri, onluqda İsrail var, böyük Britaniya var. Özbekistan var ve diğer ülkelerdir ki, onların vatandaşları artık Azerbaycan'a sefer etmeye başlayıblar. Statistik göstericilere göre bu ilin 9 aya ərzində təxminən yarım milyondan biraz çox xarici vatandaş Azerbaycan'a gelmiştir ve bu müvafiq 2020-ci ilə müqayisədə əslində nisbətən azdır, amma nəzərə almaq lazım ki, 2020-ci ilin ilk 3 ayı ərzində normal şəkildə səyahətdən hamısı açıq idi və il sonuna qədər ümumiyyətlə gözlənilən odur ki, gələnlərin sayı əvvəlki ildən nisbətən daha çox olacaqdır. Qarşıdan yeni il gəlir. Ekspertlər deyir ki, bu aylarda da istər daxili, istərsə də xarici turizm sektorunda artım olacaq. Yeni ildə biz bir çox ölkədən turist gözləyirik və həm də daxili turizmin əlbəttə ki piki olacaq. Noyabr turizmdə aşağı ay sayılır, yəni ki noyabrda daha az rəqəmlər ənənəvi olaraq deməli qeydə alınır. Amma dekabrın sonu, yanvarın əvvəli gözləyirik ki rəqəmlər daha da artacaq. Çünki insanların yeni il keçirməyə xaricilərin Azərbaycanda gəlib Christmas'ı keçirməyə və s. Yəni ki, meyilləri hər zaman olub və bu ildə bu gözləntimiz var. Gələn aydan yeni il ərəfəsidir və hər il olduğu kimi turizmdə yeni il öncəsi müəyyən turlar, müəyyən canlılıq yaranır, aktivlik yaranır, tur paketlər olur müxtəlif istiqamətlərdə və istər Azərbaycandan götürsə, ümumiyyətlə dünya istiqamətində yeni il turlarından bağlı müxtəlif cəlbedici paketlər hazırlanır və Azərbaycanda da bununla bağlı müəyyən hazırlıqlar görünür. Artıq turizm sahəsində Qarabağ üçün də strategiya hazırlanır. İşğaldan azad edilən ərazilərin turizm strategiyası üzərində iş gedir. Bu ərazilərlə bağlı müxtəlif marşrutlar, layihələr, məhsullar hazırlanır.